Beğeni olan herkese selam. Bu videomuzun mövzusu Azerbaycan'ın en güçlü serşerdelerinden biri olan Uzun Həsənin qurdu Vaqoyunlu İmperiyası'dır. Əvvəlki videoya göstərdiyiniz marağa görə hamınıza təşəkkür edirəm. Bu videonu da bəyənib dostlarınızla paylaşsanız çox sevinirəm. Ayrıca gözəl insanlar girirsiniz, videonu izləyirsiniz, bəyənirsiniz, hətta şərh belə yazırsınız, amma kanala abunə olmursunuz. Növbəti videolardan anında xəbərdar olmaq üçün elə indi aşağıdakı qırmızı butona basaraq kanala abunə olun. Ağqoyunlu tayfa ittifakları erkən orta əsrlərdən Azərbaycanda yaşamışdılar. Mongolların Azərbaycana hücumları nəticəsində onlar Anadolu yüz tutmuşdular. Burada tayfaya Pəhləvan bəy, daha sonra Turali bəy, daha sonra Fəxrəddin Qutlu bəy, daha sonra Əhməd bəy başçılıq eləmişdi. Ağqoyunlular bu dövrdə Trabzon imperiyasına hücumlar eləyərək oranı yağmalamışdılar. Ağqoyunlulardan çəkinən Trabzon imperatoru, Trabzon şəhzadəsi Maria Komnenosu Fəxrəddin Qutlu bəyə ərə vermişdi. Bax, yenə qadın. Əhməd bəydən sonra taxta Maria ilə Fəxrəddin oğlu Osman bəy çıxmışdı. Qarayuluq Osman bəy 1399-cu ildə Qarabağa gedərək Əmir Teymura sədaqət andı. Bundan sonra Teymurilərin Anadolu yürüşündə iştirak elədi. Əmir Teymurun məmlüklər üzərinə etdiyi yürüşdə Ağqoyunlular fəal iştirak elədilər. Əmir Teymurun 1402-ci ildə Anadoluya ikinci yürüşü zamanı Qarayuluq Osman bəy qardaşları ilə yenidən Əmir Teymurun ordusuna qatıldı. 1402-ci ildə Osmanlı Sultanı İldırım Bəyazid ilə Əmir Teymurun arasında baş verən Ankara döyüşündə Ağqoyunlu qüvvələri Teymuri qoşununun mərkəzində yer almışdılar. Bu döyüşdə Teymurilər Osmanlılara qalib gəldilər və İldırım Bəyazid əsir alındı. Osman bəy 1435-ci ildə Qaraqoyunlularla döyüşdə öldükdən sonra hakimiyyətə Əli bəy, daha sonra Həmzə bəy, daha sonra Cahangir Mirzə keçdi. Cahangir Mirzə 1451-ci ildə Qaraqoyunlulara məğlub oldu və Cahanşah ilə sülh imzaladı. Bu sülh Qaraqoyunlulara nifrət edən və onlardan intiqam alacağını and içmiş Uzun Həsənin və Cahangir Mirzə ilə Uzun Həsənin anası olan Sara Xatunun xoşuna gəlməmişdi. Ona küfür etsəm anam benim anam. Babana küfür etsəm babam benim babam. Sən neyin peşindesin lan? Delirtdin lan beni! Lan! 1453-cü ildə Uzun Həsən qardaşını devirərək hakimiyyətə gəldi. Elə həmin ildə Fatih Sultan Mehmet İstanbulu fəthələdi. Bununla da Ağqoyunluların Avropa ilə ticarət əlaqələri kəsildi. 1457-ci ildə Uzun Həsənin qardaşı Cahangir Mirzə Uzun Həsəni devirmək üçün Qaraqoyunlulardan yardım istədi. Əslində Qaraqoyunlularla Ağqoyunlular ikisi də türk tayfaları olsa da aralarında bəzi fərqlər var idi. Qoyunu ağ, yəni belə. Onların da qoyunu qara. Məsələn, Ağqoyunlular Teymurlərlə, Qaraqoyunlular isə Osmanlılarla yaxınlıq qurmuşdu. Bu səbəbdən aralarında sülh olunurdu. Cahanşah böyük ordu ilə Rüstəm bəy Cahangir Mirzəyə köməyə göndərdi. Fərat çayının yaxınlığında baş vermiş döyüşdə Uzun Həsən qalib gəldi. Cahangir Mirzə qardaşının hakimiyyətini tanımalı oldu. Fatih Sultan Mehmet İstanbulu tutduğu üçün Ağqoyunluların Avropa ilə ticarət əlaqələri kəsilmişdi və xəzinə boşalırdı. Avropa ilə ticarət əlaqələri yaratmaq üçün Uzun Həsən 1458-ci ildə Trabzon imperatorunun qızı Teodora ilə evləndi. Bax, yenə qadın. Toydan sonra Trabzon şəhzadəsinin adını Dəspinə Xatun qoydular. Bu qadın gələcəkdə Səfəvilər imperiyasını quracaq Şah İsmailin ana nənəsi olmuşdu. Uzun Həsən bununla da Qara dənizə çıxma şansını yenidən qazandı. Fatih Sultan Mehmet də, Uzun Həsən də başa düşürdü ki, bir-birləri üçün ən güclü rəqibdilər. Bir tərəfdə İstanbulun fatihi və güclü topları malik olan Fatih Sultan Mehmet, digər tərəfdə böyük imperiya qurmaq yolunda irəliləyən və toplu tüfəngli Osmanlı ordusuna belə topsuz tüfəngsiz strateji qabiliyyəti ilə rəqib ola biləcək Uzun Həsən. Uzun Həsən ordusunu toplarla gücləndirib, Osmanlını, Qaraqoyunlunu və Teymuriləri məğlub eləyərək böyük türk imperiyası yaratmaq istəyirdi. Fatih Sultan Mehmet Ağqoyunluların Avropa ilə əlaqələrini kəsmək üçün 1461-ci ildə Trabzon hücum eləyir. Buna görə də Uzun Həsən bu yürüşün qarşısını almaq üçün Osmanlı ordusunun qarşısına qoşun yeridir. Qoli-Hisar döyüşü baş verir və Uzun Həsən bu döyüşdə Osmanlını məğlub eləyir. Uzun Həsən Osmanlı ilə müharibəni davam etdirəcəyi təqdirdə Qaraqoyunluların arxadan hücum edə biləcəyinə şübhə eləyərək Osmanlıya güzəştə getməli olur. Bu döyüşdən sonra iki dövlət arasında sülh imzalanır. Osmanlı Trabzonu işğal edir. Trabzon xəzinəsinin bir hissəsi Dəspinə Xatunun Trabzon şəhzadəsi olması səbəbiylə Ağqoyunlulara verilir. Bu dövrdə Uzun Həsən qonşuluqdakı dövlətlərlə düşmən idi. Həm Osmanlı, həm Qaraqoyunlu Ağqoyunluları özlərinə düşmən sayırdılar. Buna görə də Qaraqoyunlu Cahanşahla Fatih Sultan Mehmet razılığa gəldilər.
Fatih Sultan Mehmet Avropada irəliyəbilmək üçün uzun əsənin fikrini şərqə tərəf çəkmək istəyirdi. Plana əsasən, Cahanşah böyük ordu ilə Təbrizdən Diyarbakıra tərəf yollanır. Fatih Sultan Mehmet söz verir ki, oğlu Bəyazidi ona kömək üçün göndərəcək. Bu plandan duyuq düşən Uzun Həsən öz süvari ordusu ilə Muş düzündə qaraqoyunların qarşısına çıxır. Bu döyüşdə Uzun Həsən qələbə qazanır və Cahanşahı təqib etməyə başlayır. Ərzincan yaxınlığında ikinci döyüş baş verir və Uzun Həsən bu döyüşdə də qalib gəlir və Cahanşah öldürülür. Bu qələbədən sonra Uzun Həsən qaraqoyunlu taxtacı üstündə gedən mübarizələrdən qalib ayrılmış Cahanşahın oğlu Həsən Əli ilə qarşılaşır. Xoy döyüşündə Uzun Həsən qalib gəlir və bəlkə də Azərbaycan tarixinin ən karizmatik hərəkətlərindən birini eləyir. Cahanşahın kəlləsini Cahanşahın müttəfiqi Əbu Səidə, oğlu Həsən Əlinin kəlləsini isə Cahanşahın digər müttəfiqi Fatih Sultan Mehmetə göndərir. Muş döyüşündən sonra Bağdada qədər olan əraziləri Ağqoyunlara keçmişdi. Sonrakı qələbələrdə isə bütün Azərbaycan və Qaraqoyunların ərazilərinin hamısı Ağqoyunlara keçmişdi. Bir çox Qaraqoyunlu sərkərdələri də öz tayfaları ilə birlikdə Ağqoyunların tərəfinə keçmişdi. Teymurləngin nəvəsi, Teymurlər dövlətinin sultanı Əbu Səid, Cahanşahla müttəfiq olmağını bəhanə gətirərək, Qaraqoyunlu torpaqlarının ona verilməyini tələb edir və böyük ordu ilə 1468-ci ilə Cənubi Azərbaycana daxil olur. Bu zaman Uzun Həsən öz ordusu ilə Qarabağda idi. Uzun Həsən Əbu Səidə elçi göndərir ki, Şimali Azərbaycan Ağqoyunların, Cənubi Azərbaycanın bir hissəsi isə Teymurlərin olsun və sülh imzalansın. Əbu Səid bu təklifi rədd edir və bütün torpaqlarını ona aid olduğunu deyir. Uzun Həsənə vaxt lazım idi. Heç olmasa qış çıxana qədər vaxt olsaydı, Əbu Səidin öhdəsindən gələ bilərdi. Uzun Həsənin göndərdiyi elçilərin arasında bacısı oğlu Şeyx Heydər də var idi. O Şeyx Heydər ki, onun oğlu İsmail gələcəkdə Səfəvilər dövlətini quracaqdı. Şeyx Heydərin o vaxt 15 yaşı var idi, amma çox ağıllı və şeyx olduğundan hər kəsin hörmətinə layiq bir insan idi. Hətta Sultan Əbu Səid də ona sonsuz hörmət eləyirdi. Şeyx Heydər Əbu Səidin razılığa gəlmədiyini görüb, heç olmasa qışı keçirmək üçün ondan möhlət istəyir. Amma Əbu Səidin vəzirləri Əbu Səidə deyirlər ki, bu qışı Əbu Səid özü Qarabağda keçirsin. Bunu bəhanə eləsə, Şeyx Heydər onunla razılaşmalı olacaq. Belə də olur, elçilər əli boş qayıdırlar. Hər kəs müharibə hazırlığı görür. Hətta Uzun Həsənin anası, Sara Xatun, gəlinlərinə qaşında zəhər olan üzüklər paylayır ki, Uzun Həsən məğlub olarsa, onun namusunu qorumaq üçün intihar eləsinlər. Uzun Həsən bütün sərkərdələrini, başbilənlərini yanına yığır və fikirlərini soruşur. Deməli, gidlərim, Qaraqoyunları məğlub elədik. İndi yönümüzü Osmanlıya və Gürcülərə tərəf edilmək istədikdə gəlib Teymurlər bizə meydan oxuyur. Siz bu məsələyə nə deyirsiniz? Şah sağ olsun, Teymurlər Qarabağda qış deyəcək. Burada yetəri qədər ərzaq yoxdur. Bu qışın isə Qarabağda sərt olacağı dəqiqdir. Haradan bilirsən? Danışmaq ayvar o deyib. Hər nəsə, davam elə. Təklifim odur ki, Teymurləri aldadıb keçək Arazın otayına. Onlara gələn ərzaq karvanlarının yolunu kəsək. Qalsınlar azlıqda. Ona kimi biz də güclənək və onlarla döyüşə girib onları məhv eləyək. Vay, sağ ol, ey bacı oğlu. Ağqoyunlar plana uyğun olaraq Qarabağdan çəkildilər və Arazı keçib yolları tutdular. Əbu Səidin ordusuna xəstəlik yayılmağa başlamışdı. Ərzaq tükənmişdi. Hətta süvarilərin atları belə ölürdü. Belə bir vaxtda Əbu Səid Uzun Həsənlə danışıqlar aparmaq istəyirdi. Amma Uzun Həsən indi bütöv Azərbaycanı istəyirdi. Buna görə də sülh danışıqları nəticəsiz qaldı. 1969-cu ildə Mahmud Anvad döyüşü oldu və Uzun Həsən parlaq qələbə qazandı. Keçmiş Qaraqoyunlu torpaqları ilə yanaşı, Teymurlərin də torpaqlarından biri isə Ağqoyunlu torpaqlarına qatıldı. Uzun Həsən paytaxtı Təbrizə köçürdü. Bununla da Azərbaycanda hakimiyyət yenə türklərdə qaldı. İzlədiyiniz üçün sağ olun dostlar. Salam dostlar. Videonun ikinci bölümü də var. Ola bilsin üçüncü bölüm də oldu. Hər halda növbəti bölümlərdən xəbərdar olmaq üçün kanala abunə olun. Məni Instagramdan izləyə bilərsiniz. Orada günlük paylaşımlar, videolar, storylər atıram. Bu videonun hazırlanmasında köməklik göstərən Ruslan müəllimə təşəkkür edirəm.